son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Dağlıq Qarabağda təmas xətti boyunca qurulacaq müşahidə nöqtələrinin sayında dəyişiklik edilib. Axaras xəbər verir ki, bu açıqlama ilə Rusiya Müdafiə Nazirliyinin rəsmisi İgor Kaneşenkov çıxış edib. Kaneşenkov müşahidə mərkəzlərinin 11-inin şimal zonasında, 12-sinin isə cənub zonasında olacağını bəyan edib. Qeyd edək ki, ötən gün Kaneşenkov açıqlamasında şimal və cənub zonasında toplam 18 müşahidə məntəqəsinin qurulduğunu bildirmişdi. Füzulidə binaların yalnız fasadı qalıb. Azərbaycan işğal olmuş Füzuli bölgəsindəki dağıntıların miqyası və böyüklüyü Ermənistanın sivil dünyadan necə uzaq olduğunu göstərir. Bu torpaq siyasətinə bənzəyir. Vandalizm və barbarlıq. Publikas xəbər verir ki, bununla bağlı Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev Twitterdə paylaşım edib. Türkiyə Odlar və Borsalar Birliyi Türkiyə İqtisadi Şurası işə başlayıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan şuranın işində video formatda iştirak edib. Axaras xəbər verir ki, Prezident Rəcəb Tayyip Erdoğan çıxışında Türkiyədə həyata keçirilən islahatlara geniş yer ayırıb. İqtisadiyyat müstəqilliyinin qorunmasının vacibliyi və bu istiqamətdə həyata keçirilən çox istiqamətli tədbirlər barədə fikirlərini bölüşən dövlət başçısı əminliklə bildirib ki, mövcud çətinliklər gələn il arxada qalacaq. Təzyiqlərə baxmayaraq, sərmayə və iqtisadiyyat mühitində inkişafını davam etdiyini diqqətə çatdıran Prezident Rəcəb Tayyip Erdoğan deyib ki, aparılan geniş islahatlar sayəsində yeni müəssisələrin yaradılması üçün şərtlərin yumşadılmasına görə Türkiyə 27 pillə irəliləyərək 190 ölkə arasında 33-cü yerə yüksəlib. Ermənistan Prezidenti Armin Sarkisyan yeni Xarici İşlər Nazirinin başçısının təyin edilməsi haqqında sərəncam imzalayıb. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Ermənistan Prezidentinin sərəncamı ilə Ara Ayvazyan yeni Xarici İşlər Naziri təyin olunub. Ara Ayvazyan oktyabrın 16-sında Xarici İşlər Nazirinin rəhbərinin müavini vəzifəsinə gətirilmişdi. Ara Ayvazyan buna qədər Ermənistanın bir sıra ölkələrdəki səfiri olub. İki gün ərzində əşyalarımı qaytara bilməyəcəyim. Axaras xəbər verir ki, bu sözləri keçmiş Ağdərə rayonu Boy Əhmədli kənd sakini erməni əsillə mağaza sahibi Armen deyib. Bu səbəbdən o mağazanın türkçülərə qaytarılmaması üçün yandırma qərarına gəlib. Qeyd edək ki, keçmiş Ağdərə rayonunun 7 kəndi 20 noyabra qədər Azərbaycanın nəzarətinə qaytarılacaq. Bu kəndlər, yəni Marağa, Mollalar, Seysulam, Paparəvənd, Boy Əhmədli, Əliağalı, Tiləbürtdü. Ağdərə rayonu Azərbaycan Milli Məclisinin qərarı ilə ləğv edilib. Bu rayonun kəndləri Tərtər, Ağdam və Kəlbəcər rayonlarının inzibati ərazisinə daxil edilib. Hazırda geri qaytarılan, yəni Marağa, Mollalar, Paparəvənd, Boy Əhmədli, Əliağalı, Ağdam rayonuna, Tiləbürt və Seysulan isə Tərtər rayonuna aiddir. İrəvanda Azadlıq meydanında müxalifətin Paşinyana istefa şüarları ilə müşahid olunan etiraz aksiyaları ilə yanaşı hökumət binası qarşısında bir qrup şəxs erməni başnazirinə dəstək nümayiş etdirir. Redaktor az xəbər verir ki, bu barədə Sputnik Ermənistan məlumat yayıb. Maraqlısı budur ki, söz gedən şəxslər arasında hərbiçilərin üstünlük təşkil etdiyi bildirilir. Bu isə dərhal Nikol Paşinyanın bir neçə gün əvvəl divar dibində uluyanlarla mübarizə aparmaq üçün hərbiçiləri İrəvana dəvət etməsi yada salır. Görünür, erməni başnazir cəbhədə məğlub olan qəhrəman hərbiçilərə bu sindromun öhdəsindən gəlmək üçün erməni xalqı üzərində qələbə şansı vermək istəyir. Hökumət binası qarşısında Paşinyanın hakimiyyətinə dəstəyə qalxan erməni hərbiçilər hər şeydə günahı keçmiş hökumətin üzərinə atır. Bizim başnazirimizi satqın adlandıranlar əslində bizə qarşı çıxır deyirlər. Nikol Paşinyan hökumətinin Ermənistanın əlində saxlamaq üçün müxalifətə qarşı hərbiçilərdən istifadəsi bu ölkənin qarşıdakı günlərdə daha dərin böhran içində olacağını və qarşı durmaların güclənəcəyini söyləməyə imkan verir.
Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ilə ATƏT-in Minsk qrupu həmsədrləri arasında görüş keçirilib. Millaz Trendə istinadən xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyi bildirib. Məlumata əsasən, görüş zamanı Dağlıq Qarabağdakı vəziyyət müzakirə olunub və üç ölkənin gələcək vasitəsilik səylərinin əlaqələndirilməsi nəzərdən keçirilib. Məsləhətləşmələr zamanı Azərbaycan Respublikasının prezidentinin, Ermənistan Respublikasının baş nazirinin və Rusiya Federasiyasının prezidentinin bu ilin 10 noyabr tarixində tam atəşkəs rejimi və bütün hərbi əməliyyatların dayandırılması barədə bəyanatından sonra Dağlıq Qarabağda və ətrafında vəziyyəti müzakirə ediblər. Bildirib ki, 3 ölkənin gələcək vasitəçilik səylərinin əlaqələndirilməsi məsələləri nəzərdən keçirilib. Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət Xidmətinin rəisi General Polkovnik Movsiz Akopyan istefa ərizəsi yazıb. Baku Dabli Soxaza istinadən xəbər verir ki, Movsiz Akopyan mətbuat açıqlamasında istefa ərizəsinin yazdığını təsdiqləyib, amma bunun səbəbləri barədə danışmaq istəmədiyini bildirib. Qeyd edək ki, Movsiz Akopyan 2007-2015-ci illərdə separatçı quldur rejiminin işğalçı qüvvələrindən başsızlıq edib. COVID-19-a təkrar yoluxma halı mümkün olsa da, bu indiyə qədər nadir hallarda müşahidə edilib. Redaktor az bildirir ki, bunu Ümumi Dünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Andi Harmancı deyib. Onun sözlərinə görə, təkrar yoluxma halı ilə bağlı Ümumi Dünya Səhiyyə Təşkilatına məlumat daxil olub. Ümumitetin virusa reaksiyası ilə bağlı əlimizdə olan məlumatlara görə, virusa yoluxanların əksəriyyətində yoluxmadan bir neçə həftə ərzində infeksiyaya qarşı immun sistemi aktivləşir. Məsələdə bu antikorların orqanizmdə nə qədər qalacağını bilmirik. Əldə olan məlumatlar bu halın bir neçə ay davam etdiyini göstərir. Bu, yeni bir xəstəlik olduğu üçün araşdırmalar davam edir. Hazırda ölkədəki təkrar yoluxma halları ilə bağlı əlimizdə müvafiq statistika yoxdur. Yerevanda Respublika meydanında Ermənistan baş naziri Nikol Paşinyanın tərəfdarlarının mitinqi keçirilib. Yeni Sabah xəbər verir ki, narazı kütlənin günlərdir davam edən aksiyalarına qatılmayan Paşinyan bu dəfə güclü mühafizə altında tərəfdarlarının arasından çıxıb. Qısa nitq söyləyən erməni nazir lazım olsa hamını meydana dəvət edəcəyəm deyib və bununla da öz kiçik tərəfdarları ilə istefasını tələb edən xalqa meydan oxuyub. Artıq erməni xalqı arasında satqın obrazı formalaşdıran Paşinyan söz verirəm ki, xalqa xəyanət etməyəcəm deyərək acizliyini bir daha nümayiş etdirib. Paşinyan dərhal zəncüdənləri tərəfindən dövrəyə alınaraq hökumət binasına qayıdıb.